Aprelin 24-də ermənilər ənənəvi qaydada 1915-ci il hadisələrinin, yəni qondarma erməni soyqırımının il dönümünü qeyd edəcəklər. Osmanlı Türkiyəsində 109 il bundan öncə baş verən hadisələrin məhz soyqırımı kimi rəsmən tanıdılması üçün haylar çox canfəşanlıq ediblər. Ələxsus da soyqırımı ifadəsinin məhz Birləşmiş Ştatlar prezidentlərinin dilindən səslənməsinə çalışıblar və istəklərini də nail olublar. Bu sevinci onlara ilk dəfə Joe Biden yaşatdı. 2021-ci ildə qoca Joe bütün meyarları pozaraq 1915-ci il hadisələrinə soyqırımı deməklə NATO üzrə müttəfiqinə də ciddi zərbə vurmuş oldu. Türkiyə Miyacal Nağner Merzetman. Ancaq Nikol Paşinyanın həftə içi Demokratiya Məktəbində mühazirə oxuyarkən dediyi sözlər Ermənistanın indiki hakimiyyətinin 1915-ci il hadisələrinə də fərqli baxış bucağından baxdığını göstərir. Belə ki, mühazirə zamanı baş nazir dırnaqarası soyqırımı probleminə qlobal geosiyasət prizmasından yanaşmağı təklif etdi. Üstəlik, söhbət əsnasında bir dəfə də olsun soyqırımı, böyük vəhşiliyi yaxud bədbəxtlik sözlərini işlətmədi. Amen 1 milyon ülkes meyr. Eləcə də hakim mülkü müqavilə fraksiyasının üzvü Andranik Koçaryan da Paşinyanın açdığı mövzunu davam etdirərək genosid faktını şübhə altına saldı. Saxta soyqırımı qurbanlarının adlarının qeyd olunması təklifini irəli sürməklə 1,5 milyon insanın öldüyü barədə gəzən şayələrlə bağlı müzakirələrə ehtiyac olduğunu vurğuladı. Belə bir fürsətdən dərhal yararlanmağa çalışan müxalifət Paşinyan və Köçəryanın bu cür davranışını sərhədlərin açılması şərti altında Türkiyənin qoyduğu tələblə əlaqələndirməyə çalışdı və həmin açıqlamaları da xəyanət adlandırdı.